Cinayətin əksidası böyük, amma törənmə səbəbi bir çox hallarda sadə olur. Kiçik bir anlaşılmazlıq bəzən böyük ailə faciələrinə, zorakılığa və qətlə gətirib çıxarır. Ailə mənşə zəmində baş verən cinayətlərin əksəriyyətinin qarşısını almaq olardı, deyir mütəxəssislər. Bunun üçün ən çətin olan işi bilmək lazımdır. Cinayətkarın cinayət törədərkən nə düşündüyünü. Son 7 verilişdə cinayət məqamında məhz bu amillər üzərində çox dayandıq, suallar verdik. Niyə axı ana öz evladına əl qaldırır? Ər öz həyat yoldaşını niyə işgəncələrə məruz qoyur? Niyə axı gənclər yolun sonunda ölüm olduğunu bilə-bilə o yolla getməyə davam edirlər? Cavablar bizi həqiqədən də təəccübləndirdi. Anası tərəfindən boğularaq öldürülən gənc Genadinin hekayəsində olduğu kimi. Saat 22 radələri. Genadi evə daxil olur. Son günlər adət etdiyi səhnə ilə yenidən qarşılaşır. Anası evlərinə tez-tez gələn qonşuluqdakı Aleksandr Mereşkinlə içki içir. Bu dəfə onlar bunun üçün ucuz tibbi spirt alıblar. Genadi yenə də anasına etiraz edir və Aleksandrdan evlərini tərk etməyi tələb edir. Qısa mübahisə yaranır. Aleksandr yeniyetməni əlləri ilə vurmağa başlayır. Səsə qonşu otaqda yatan Gennadinin bacısı Darida da oyanır. Mübahisə bir müddət sonra bitir. Oğlan öz otağına çəkilir. Oğlunun bu hərəkətlərini bəyənməyən və əksər hallarda Aleksandrın tərəfini saxlayan ana içməyə davam edir. Artıq gecə saat 1-dir. Oğlunun hərəkətinə əsəbləşən ana spirtin də təsiri ilə cəsarətlənir. O Aleksandrla birgə Gennadinin otağına daxil olur. Ana öz xalatının kəmərini cinayətin aləti seçir. Və Gennadini boğaraq qətlə yetirir. O həmişə bax belə uzanır, yatırdı. Я подняла ему голову. Мен оно башню галдырды. Просто приподняла вот так вот. Угу. Он очень крепко всегда спит. Он не просыпается, даже я говорю, землетрясение будет, он не проснется. Он когда опять ятыр, когда он сделал вот так вот петлю. Ах, беле. Вот. И вот от поясом от этого я вот так вот резко затянула. Там эмин olandan sonra ki uşaq boğulub. Bundan sonra onlar özləri belə deyədi, özlərini itiriblər və müxtəlif hüquq mühafizə orqanlarını allatmaq üçün müxtəlif variantlar fikirləşirlər. Hətta uşağın evdə idman eləmək üçün belə bir yeri var. Ora ip atıblar ki, güya bu uşaq özün asın. Ну вот Саша его вот так вот, скажем, взял, вот, взял, поднёс туда, вот. А я то, что у него было перекинуто, и то, что вот эти свободные концы, я замотала за это и завязала. Саша onu götürdü, bax bura gətirdi. Bax həmin o tirnikdən biz onu astıq. Bunlar bir qədər belə özlərini itirəndən sonra, hətta o içkidən sonra da ayılıblar. O qədər içkili olublar, ayılıblar. Belə deyə də özlərinə hesabat verməyə çalışıblar ki, biz nə eləmişik. После этого спускаем его сюда. Sonra qoyuruq onu ora yerə. Вот сюда, пускаем. Yerə, ora uzadırıq. И она просит оттащить в карьер. Xahiş edir ki, aparıq onu karyera ataq. Valideynin, xüsusilə də ananın öz evladını qətlə yetirməsi insan beyninə heç cürə sığışmır. Amma bəzən ana özü də cinayətə məruz qalır. Astara rayonunda. Artıq hamıya məlum olan hadisədə olduğu kimi. Çingiz adlı rayon sakini iki az yaşlı uşağının anasına işgəncə yetirir. Ortaya çıxan görüntü isə hamını vahimələndirir. Səhər saat 12-nin yarısında mənə zəng gəldi. Həmən qəsəbədən. Mən o dəqiqədə özümü çatdırdım ora. Yəni dayanmadan getdim ora. Mən qıza baxdım daha önce. Baxa bilmədim, çıxdım bayra. Gördüm Ali ayağı bağlı vəziyyətdə. Uşaqdakı sifət görünmür. Buş bədən asir, qanın içində. Nə oldu burada, nə deyim, mən eləmişəm, bəs əcəb eləmişəm.
Benim anam Bakı'dan gelmeyince buradan hiç bunu meydik edecek buradan. Buradan hiç kim bunu çıkartabilmez. Skura'ya zeng eledik, skura vaktinde geldi. Sonra polise zeng eledik. Polis geldi, alayağımı bağlayıp apardılar. Uşağı götürdü, getirdi balinsiyaya. Ölü vaziyette. Zərər çəkən Nisə Xəlilova məhz bu otaqda, bu yerdə həyat yoldaşı Çingiz Mehdiyev tərəfindən əl-ayağı bağlanaraq işkəncələrə məruz qalıb. Hadisəni ilk görən isə Nisənin dayısının həyat yoldaşı olub. Mənə xəbər verdilər, Çingiz öz arvadını bıçaqlayıb. Getdim gördüm ki, Çingiz bir bıçaq tutub alınır. Heç kim dedi içəriyə gəlməsin. Onun bıçağına baxmadım, girdim içəri. Dedim, qoy məni bıçaqlasın. Evə girdim, daxil oldum, evə gördüm, vay nana, Nisan nə gündədir, ilahi parvardigara, Nisan nə gündədir. Nisanın başını qoyub yerə, dalbadal vırı onu burasına. Bıçaq onun qulağından qan gəlirdi, onun hamı qan içində idi. Mən qorxdum o qıza baxmaya, qorxedim ona baxmaya. Gördüm, onun əli də belə bağlıydı, ayağı da bağlıydı. Mən əgirdim onun əlin açdı, ayağını da açdım, əlin də açdım. Gördüm, Çingiz gəldi, mənim qolumdan tutdu, dedi, çıx çölə. Hə? Bəs həmin vaxtı Çingiz içkili idi, siz ora girəndiniz? Vıy, vıy. Bunun gözləri olub bu qədər, içki iynən baş partladı ya. Elə bildi ki, mənim bu anarım hələ də yanıyor. Onun umundar iynən. İçkili idi. Bir də əlimlə vurmuşam, yumruqla, bir də çıbıqla vurmuşam onu. Yoldaşımı dəfələrlə başa salmışam, demişəm, ağıllı ol, yol, düz yola get, bu düz yola getmir. Mənim də səbrim düşəndi, çatmadı səbrim. Niyə boşanmadın? Uşaqlara görə, mənə 10 sutka dələ tutturdular. Yalvardılar ki, anası, atası ki, bəs biz bir obur olmayaq. Getkinə yoldaşımı qabul edin, mənə getdim qabul elədim, onu başa saldım ki, belə hərəkət eləmək. Səbəb kişilərimizin öz qadınlarını şəxsi əmlakı hesab etmələridir. Səbəb mədəniyyət az olmasıdır. Qadın xüsusi əmlak deyil. Qadın namusdur. Qadın anadır. Qadın ailə başçısıdır. Qadın hər şeydən qabaq kişinin namusudur. Ona əl qaldıran kişi olur. Yəqin ki, ailələrdə bir-iki dəfə ola bilər. Heç kimdə ala bilmək, bəlkə bizim ailədə nə vaxtı olur. Amma ümumiyyətlə qadını o vəziyyətə salmaq, qadını alçatmaq, mən belə kişi demirəm. Bu 5 ilin ərzində o qədər bunu sirin saxlamışam, gətirmişəm, baba burası göy olub. Onu aparmışam, hansı yerə aparmışam, mənim qonşularım bilməyib. Demişəm ki, mənim namusumdur, bəlkə düzəldir. Kin və nifrət hissi ilə dolu olan qadın oğlunun ittihamlarını təsdiqlədi. Bütün bu hadisələrə Yalçın adlı şəxsin səbəb olduğunu dedi. O Yalçın var, evlər yıxıb. Ondan heç kəsin xəbəri yoxdur. O yalancılıqla mənim evimə girdi, bir bala kimi mənim evimə girdi. Mənim evimdə düşmənçilik yaratdı. Mənim gəlinimə göz dikdi o. Saat 2-də durub ayağa, uşaq ağlayıb. Durub ayağa ki, görüb ki, qız ağlayır. Nərmin nə deyir, bəs ananı istəyirəm. Durub anasını çağırıb, ura-bura gəzib, görüb yoxdur. Bir də görüb maşın səsi gəlir. Görüb ki, həm maşın dayandı, nəsə kimsə düşdü, yalçın getdi. Qız bağıçı-bağıçı qaçıb gəlib, girib evin içinə. Oğlan da bu yoldan gəlib. Gərək oğlan qıza sual versin ki, sən harada idin? Qaydı buna belə deyib, çünki sən harada idin? Deyib ki, bəs sən harada idin? Belə deyib, mən şifanırda yatmışdım. Döyücü cin vurdu mənim tapılmadı. Gəldim, hərbə zorba gəldim ona ki, sən harada idin, necə olub, necə olmayıb, mən üçün danışmalıyam. Deyib ki, məni öldürmə. İstədim onu öldürüm, öldürə də bilmədim. Ona işkəncə verib. Sigarti çəkib qotarandan sonra sigarti üzümdə söndürdü. Bir də izi də qalıb üzümdə. Şişlə döydü. Yadımdadır ki, əraq butulkanı başıma çırpdı. Ondan sonra xəbərim olmayıb heç nədən. Bir də ayıldım, gördüm ayaqlarım, əllərim bağlıdır. Hərəkət eləmək istədim ki, əllərimi açım, aça bilmədim, yeriyə bilmirdim, taqatım yox idi. Ayaq üstə qala bilmirdim də, əllərim belə daldan bağlı idi, ayaqlarım da qabaqdan bağlı idi. Tərpənə bilmirdim. Gecə 4-ün yarısından səhər 9-a kimi, 8-ə kimi elə qalmışam. Dəfələrlə döyüb məni, söyüb,
burada olmuyor, Bakıda olur, döyerdi. Ben mamama zəng eləyərdim, atama zəng eləyərdim. Mən döyərdi ki, bəli zəng olmadı. Kiməsə desin, sən başını kəsərim. Mən də qorxumdan heç kimə deyə bilmirdim. Hər gün döyürdüm. Ölməyimə qol çəkirəm, amma bağışlamağı yox, bağışlamaq. Bu cinayətin qarşısını vaxtında almaq mümkün olmuşdu, amma araşdırdığımız digər bir cinayətdə artıq gec idi. Ər öz həyat yoldaşı və qaynanasını bıçaqlayaraq amansızcasına qətlə yetirmişdi. Zöhrəb adlı bu şəxsi dəhşətli cinayətə sövq edən nə idi? Bu suala cavabı biz veriliş boyu axtarmağa çalışdıq. Deməli, oğlan gəlir, izləyir qızı. Qardaşımın yoldaşı namaz qılır, iki işləmiş. Qız da uşaqları məktəbə aparır. Gəlir, arvadı öldürür, gizlənir orada, tualətdə. Gizlənir oyanda. Qız da içəri girəndə daha arxadan gedir. Arvadı öldürür, qızı da öldürür, arxayın olur, sonra gedib polis edəsin. Bəs bıçaqla vurmuşdu olar? Bəli, 8 dənə qaynanasına vurmuşdu, 5 dənə də qıza. Bir anlığa tutuldum, heç üzümə elə şok keçirdim. Sonra hazırlaşdım, tez oğlum var, oğlumla gəldik. Gəldik, gördük ki, bunları aparıblar moruğa, Sumqayıta. Hələ meyitlər gəlib çıxmayıb. Sonra axşam iradələrində meyitləri gətirdilər. Neysə, baxmaq mümkün deyildi onlara. Qan içində idilər hər ikisi. Gətirdilər sonra meçidə, getdik meçidə. Meçidə onları... Qıza baxdım, qızın gözləri açıq, sinəsindən iki yerdən bıçağı gördüm. Daha o biri hissələrini, o birisini ədləyə baxa bilmədim anasına. Dəhşət, Allah heç kimi göstərməsir bu bəlanı. Haradasa üç işləmiş. Zəng elədim, qıza götürmədi. Evə zəng elədim, evin telefonu işləmirdi. Uşağı ədləyə zəng elədim, o da götürmədi. Götürdüm tezdən iki dəfə zəng elədim. Sonra zəng elədim şeyə, Tehran'a ki, oğluma. Bala evdə nəsə xəbər, get bir bax evə, evdə nəsə telefonu cavab vermirlər. Bunlar axı, maman namaz üstündədir, bəkim namaz üstündədir, qız əyətdədir. Oxşum, öyrəndə nə məsələdir? O da gəldi bu araya çatanda, zəng elədi ki, baba, bəs əyət milisiyayla doldu. Ha, necə milisiya? Bir gir içəri gəlirəm. Mən o gəlib içəri buraxmıyım. Sonra da mən gəldim dalınca, girdim içəri, oradan buraxmadılar məni. Sakitləşdirdilər, sakitləşdirdilər. Sonradan sonra dedilər ki, bəs belə bir hadisədir. Meyitlər içərdə idi, milisiya da içərdə idi, cinayət aşağısı, hamısı içərdə idi. Sonra mən girdim, gördüm, biri belə uzanır, biri də belə. Həbsxana həyatından, narkotikanın təsirindən dəyişən Zöhrəb hadisəni törətmək üçün ən əlverişli vaxtı gözləyir. Gözü qanla dolu cinayətkar keçmiş həyat yoldaşının ata evinə yollanır və hədəf aldığı insanları öldürmək üçün evdəkilərin getməsini gözləyir. Burada oturub namaz qılırmış, şeydə, belə. O da oradan arxadan gəlib, nətər olubsa, vurub belindən, bir kürəyindən vurub, ikincisidir, üçüncüsidir. Ürəyinə sancıb, pisa. Bu qız da bazarda idi, gəlmiş, mağazından gələn görüb orada. Anası uzanır, belə. O da oradan gələndə sumkanı atı bura. Yıxılıb anasının üstünə. Bu Məhmətli o gəlib, arxadan, onu da gəlib arxadan bura. Necə heç yerə qan çırtlamayıb, heç yerə əzilməyib, heç nə olmayıb. Böyle divarlara bir şey olmayıb, o dağılmayıb, sol dağılmayıb. Şeyləmin, birdən gəldim, gördüm, ikisi də ozanın, o namazəsi də oradadır, qatlayıb qoyublar vurmuş. Zöhrəb daha öncə uğurluq və digər səbəblərdən iki dəfə də həbsdə olub. Hadisəni isə elə həbsxanadan çıxar-çıxmaz törədib. Səbəb kimi isə keçmiş həyat yoldaşının başqası ilə ailə qurmağa hazırlaşdığını göstərib. Söz vermişdi ki, alacaq. Başqa bir adama. Qız uşağıdır, qadın xeyladır, bunun gələcəyini kimsə dağında durmalıdır, ya yox. Boşanımsa yerə getməlidir, oğlan boşanımsa evlənməlidir. Buna heç bir mətləbə dəxli yox da. O deyirdi ki, ya mənimsən, ya torpağımda, yeni də elədi. Zöhrəb öz dəhşətli istəyini həyata keçirdi. 32 yaşlı gənc qadın torpağın oldu. Qohumlarının da dediyi kimi,
ölüm tehranenin kapısını çok tez döydü. Mehriban Güləruz ana indi geridə 2 az yaşlı övlad bıraktı. Mənim sözüm yoxdur nədir. Bir bibi kimi həmişə onu çox istəmişəm Zöhrəbəy. Həmişə də. Qardaşımın beynini qırdı. Öz də çox yaxşı uşaq idi. Hamımız da onun xətirini istəyirdi. Heç öz balasını fikirləşmədi ki, mən qız bala qoyub gedirəm. Görəsən, onun tərbiyəsinə kim məşğul olacaq? Uşaqlar da anasız, atasız olduqlarını artıq bilirlər. Yaşları az olsa da bu cür yükü üzərlərində necə daşıyacaqlarını, bütün olanlara necə dözəcəklərini demək bizim üçün də çətindir. Ata-anasız qalan uşaqların tərbiyəsi ilə indi babaları məşğul olur. O ilə tez-tez, Zöhrəb heç kimə yox, mən elədi, iki uşaqla qaldım, olan mən oldu deyirdi. Dahi şəxsiyyətlərdən biri deyib ki, atanın övladları üçün etdiyi ən mühüm şey onların analarını sevməsidir. Bu sözləri boş yerə demədi. Ata Zöhrəb övladlarına qarşı ömür boyu bağışlanmayacaq bir addım atdı. Atamı görmək istəmirəm onu. Nə baxsa gəlsə, desə ki, bağışla mənə, nə deyərsən? Bağışlamaram. Geridə qalan, bax Fidanın əlindəki bu şəkillər oldu. O artıq anasını, nənəsini, elə atasını da bu şəkillərdən xatırlayacaq. Bu mamadır qaranlıqda. Türkiyədən Bakıya təşrif buyuran kürəkənin cinayəti bizi daha çox təəccübləndirdi desək hər halda yanılmarıq. O, cinayət yerindən qaçmağa başlayanda artıq arxada iki ailə üzünün meydini qoymuşdu. Bu say daha da çox ola bilərdi, çünki yabancı damad artıq hər şeyə hazır idi. Sağ qalanlar həmin günün şokunu hələ də unuda bilmirlər. Evdə və həyətdə çoxlu bıçaq yaraları almış iki şəxsin meydi var. Hadisə baxış zamanı həyətin ortasında birinci olaraq Əzizov Sultan Zuhuroğlu'nun meydi aşkarı olmuş. Meyd üzerinde çok sayılı bıçak zərbələri vardı. Eve girəndə düz kapının ağzında onun arvadını İntizar Sultanova İntizar Əyibqızının bel nahiyəsində, ürək nahiyəsində, baş nahiyəsində bıçak zərbələri aşkar etdi. Qaynatasının evinə gəlib və kapın bağlı olduğunu girib ayaq yolunda saat 1-dən saat 8-ə qədər gözləyib. Qaynatası ayaq yoluna gələndə ayaq yolunda bunlar əcdərlə rastlaşanda əzər cimdular bıçağı çıxardı. 26 bıçaq zərbəsi vurmuşdu. Ben burada dayanıyordum, kapı açıldı. Gələn Azizdi. Yakasından tuttum, bu tarafa sökedim. Sonra ne oldu? Duvara sökedim. Dedim, niye bana bunu eyledin, niye bana bunu yaptın diye. O da el kol sallamaya başladı, ses gibi kaldırmaya başladı. O ara eliyle yumruk vurdu. Ben de dal derimde olan bıçağı aldım. Karnına doğru vurdum. Nesi vurdun? Nesi zərbə vurdun? Hayır, hatırlamıyorum. Əziz evden çıkandı, kapını açıp koyup, bu da gelip girip eve, o yattığı otağa, hansı, öz yatak otağına girəndə Aynur'a, kisi kız, baldızı bunu görüp kışkırıp. Kışkırığa anasıyla kardeşi bir daha enerjilerin öz arvada çıkıp. Birinci Aynur'an kışkıranda Aynur'an vurmuştu bıçağına. Aynur'a az ağır hasaret almıştı. Sonra öz arvadı yaxın gələn arvadını da vurmuşdu, arvadını da xəsarət yetirmişdi, yüngül bədən xəsarəti. Qaynınəsində belindən bıçaqla vurmuşdu, ona səkil bıçaq vurmuşdu. Sonra da qaynın gəlib almaq istəyəndə qaynının da belindən bıçaq vurmuşdu, ona ağır bədən xəsarət yetirmişdi. Qaynınəsi birinci addım bunun ardıca gedib yıxılmışdı, qapının ağzında qalıb ölmüşdü. Qaldığımız otağa gittim, yoldaşım orada yatmıyordu, içeride yatıyordu. Uşağı alıp kaçacaktım. O ara baldızım geldi, gördü beni, bir kışkırtı kopardı. Bütün herkes, Günel, Aynure, Ramal, İntizar, dördü birden üzerime üşüştüler. O arada zaten ben bilmiyorum ki, onlar bana vuruyordu. Ben de bıçakla onlara vuruyordum ki bilmedim kime geldi. Ben bıçağı sallamaya başladım zaten. Ondan sonra buradan taşa taşa dışarıya doğru geldik. Saçma vururdun sen.
Bıçağı özellikle bilseniz, ben sadece bıçağı salladım. Ondan sonra buraya doğru geldik. Buraya doğru. Ben dışarı doğru çıkmaya çalışıyordum. Burada intizar yere yıkıldı. Ben de kapıdan dışarıya çıktım. Agresifli diyorlar. Biraz var idi. Onu ümumiyyətlə hərəkətlərini istindak vaxtı da özün çox agresiv vardı. Tabi oldu mənim üzüm elədi. Hadi heç mənim məhkəmə bunu çıxarmışıq həbsə, mənə yumruq atdı. Heç nədən, heç bəsiz olmadan. Bu arvadın qısqanırdı. Əsas da yox idi. Məsələn, mən istindak vaxtı araşdırdığım məsələni. Elə bir hal olmadı ki, kimsə bunun arvadını tutar ki, görüşsünmü, zəng eləsin. Elə bir şey yox idi bunda. Sadəcə bu tutar ki, hər şey qısqanırdı. Arvadının birinə kimsə getsəydi, onu da qısqanırdı. Olmasaydı daha yaxşı olardı, sadə qısqanırdı, başqa fikirlərim. İndi üstündən keçib, mən hər dəfə o səhnə, o şeyin gözümə qabağın gələndə, o meyitlərin olduğu yer, hələ mən indi yaddan çıxarda bilmirəm. Həmişə mən bir şey deyirəm, uşaqlara deyirəm, üstündə qabağındır ki, birinci o acısın yaşı onu ölənin, özü təqsirən şəxsi yerinə qoyur. Gənc Pir Muradın cinayət hekayəsi isə təkcə tamaşaçılarımızı yox, bizim verilişin yaradıcı heyətini də çox ağır işlər keçirməyə vadar etmişdi. Yaxın qohumu tərəfindən oğurlanaraq qətlə yetirilən bu uşağın ailəsində günü bu gün də matəmdir. Pirmuradovlar ailəsi cinayət baş verəndən sonra ilk dəfə olaraq qapını məhz cinayət məqamına açdılar. Hadisə baş verəndə mənə, məni inələdilər, qeyddilər, nə eləyəcəkdim ki? Pirmuradovlar nəslinin ən kiçik oğul övladı. Atanın isə ilk oğul övladını itirməsinin necə ağır olduğunu deməyə belə ehtiyac yoxdur. İlqar bəy bütün olanlarla barışmadığını, baş vermiş hadisəyə hələ də inana bilmədiyini deyirdi. Bir canlının əli ilə, sözü ilə adını çəkmək istəmirəm. Ən böyük ona ad elə canlı deməkdir. Bir canlının sözü ilə bu getdi. Getdi, gəlmədi. Allah gəlməz belə ki, heç o adam milyonda bir faiz adam ağına gəlmirdi. Olur, nə bilim. Olurmuş. Ani bir hadisə idi. Bir günün içində getdi, tapıldı, torpağa tapşırıldı. Çox ani bir vaxtdı. Çünki elə bir biz nə bilim, hələ yuxudayıq. Çox kimi ki... Hələ yuxuda qalacaq. Hadisəni törədən şəxs Pirmuradovların yaxın qohumu olub. O, Pirmurad məktəbə gedərkən onu atasının yanına aparmaq adı ilə aldadıb və özü ilə şəhərə gətirib. Hansı taksi ilə getmişdi, həmin taksini müəyyən elədik. Taksi sürücüsünü dindirəndən sonra konkret olaraq məsələ cinayəti törədən şəxsin Zülfüqarov Mansur Balaoğlu olduğu müəyyən edildi. Bunu da biz dərhal əməliyyat istintaq qrupuna təqdim olundu. Mansur ilk əvvəl bütün ittihamları rədd etməyə başlayır. Lakin əməliyyatçılar şəhərdəki təhlükəsizlik kameralarındakı görüntüləri ona göstərdikdən sonra o, bu dəhşətli cinayəti törətdiyini etiraf edir. Pirmuradın meytinə və hadisə yerinə baxış keçirilir. Qətli törədən şəxs istintaq orqanlarına ilk ifadəsini verir. Axşam zəng pul tələb elədim, danışa bilmədim. Adıma yetdi, sonra ki, uşağı qətlə yetirib,
Zeynep Batan'ı. Çıxartdım taksiden, apardım, koydum. Heç bir ədavətləri olmayıbdı, sadəcə olaraq pul tələb etmək fikri olub. Bunun kompüter salonu falan mağazaları olub və bundan fikirləşib ki, bu deyilən miqdarda pulu bundan almaq olar, 30 min manatı. Yəni o seçib onu tanıdığı, imkanlı ailə kimi tanıdığı qohumdur. Ona görə də fikirləşib ki, həmin pulu əldə eləmək olar. Əlaqə yaranandan sonra ehtiyat eləyib ki, Bilal uşağı qaytarıb versə, artıq bu cinayəti törədən bu olduğu aşkar olunar. Ona görə də uşağı öldürüb ki, artıq meyid uşağı öləndən sonra kim deyəcəkdi ki, kim olub, hal olub. Əməlindən peşman olmuşdu. Deyirdi, mən səhv eləmişəm. Qohumuydu, ancaq gördüm ki, mən törətdiyim cinayət açılacaq, ona görə də öldürdüm. Mən Pirmuradov İlqar oğluyam. Arzu edirəm ki, birlik açarı qızlarımın və sizin yollaşlarımın həmişə əllərində olsun. Mən arzu edirəm ki, böyüyəndə idmançı oğlum bayrağımızı göylərə qaldım. Bu qərin oxuyan savadlı uşaq idi ki, Allah olu, bu deyə qonşuladı. Kompüter düzəltirdi kimin evində, kompüter xarab olandı. Savadlı uşaq. Onu öyle aparmadılar ki, kompüter düzəltirdi ustaydı. Yarışa gelirdi, güneşe birinci medal almıştı. Atam o kadar sevinirdi ki onun medalına. Ortada o qətli törədəni unutmayaq. Bu onun faciəsidir. Bu insan bitti artık. Ömrü ne de geçecek? Ömürlük bu cezaya mahkumdur. Ömürlük hapiste geçecek. Şahsen ben ömürlük hapis cezasının ağırlığıyla ölüm hükmünün ağırlığında bir insan için fark görmürəm. 2013-cü ilin noyabrında bu iş üzrə məhkəmə prosesi bitir. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə Ceyranbatan qəsəbə sakini Mansurov Zülfüqar ömürlük azadlıqdan məhrum edilir. Ölüm haqdır deyirlər. Onun nə vaxt və necə gələcəyini bilmək olmur. Biz yollarda ölüm saçan cinayətlərdən də danışdıq. Bir daha sübut olundu ki, yüksək sürət yolu qısaltmır, ömrü qısaldır. Bu dəfəki cinayətin qurbanları isə 4 gənc, 4 dost idi. Mənim qızımın toyuydu. İlk dəfə idi özü toy edirdim. Biz burdan Şadiyana da elə bir oynaya gülə hamımız. Çəkiliş də çəkildi, hər şey öz qaydasında, mindik maşına, getdik rayona, restorana. Elə bir karvanda yolda gedirdi, elə bir ora hələ çatmamışdıq rayona. Getdik yolun yarısında, gördük maşınlar üzrə dayanır. Dayananda dedilər ki, avariya olub deyəndə, bir anlıq özümdə belə pis hiss elədim özümü ki, avariya, bu nə deməkdir? Yolun o yüzündə olanda dedim ki, yəqin başqa maşındır, toy maşınından döyür. Sonra gördüm ki, yox, bu bizim kəndin adamları, toy adamları hamısı düşür, yürür maşına. Düşdüm mən də gedəndə, dedim kimdir o, kimdir o? Dedilər ki, toy maşınındandır. Özümün oğlum orada olduğunu bilmirdim amma. Həyətimizdə elə bir başqa maşına mindi, toy maşınına gitdi. Gif dostları orada olduğuna, düşüb körpüdə minib onların maşınına, dostlarının yanına. Hə, onu görməmişdik. Hə, özümə peşman oldum ki, ay Allah, niyə peşman olduq, toyda niyə belə hadisə oldu, heç özümünkünə xəbərim yox idi. Hə, sonra Kamran bacısı düşdü, dedi ki, Elşən hanı deyəndə, Kamran dedi ki, Elşən qazildə oturub, dedi ki, yox, körpüdə düşdü, mindi, bu maşına mindi. Deyəndə Kamran getdi, maşının yanına çatdı, gördüm, iki əlli başına vurdu. Yürüdüm özüm, gördüm ki, hə, Elşən maşındadır, tez qolundan tutdum. Dartdım özümə sarı, Elşən çağırdım, gördüm cavab vermədi. Toyamız yasa çevrildi, hər şey. Elə bir dünyalar batdı da, dünyamız batdı ondan sonra. Adətən deyirlər, həftənin birinci günü ağır gün olur. Toy da məhz həftənin ilk gününə təsadüf etmişdi. Hadisədə həlak olan Fətullanın valideynləri də bu günün ağır olduğuna inanırdılar. Deyirim, səhər-səhər getmə, valla birinci günüdür, toy günüdür, öyle, toy olmaz birinci günü, getmə.
Neyse arada fikrin değişti, geldi uzanmıştı eve. Evden yoldaşları zəng elədi ki, toy edirik, gedirsənsə gəl. O da çıxdı, getdi, paltarını giyindi, duxlandı, elədi. Pul zad verdim, çıxdı, getdi toya. Belə ki, getdi, gördü ki, hadisədir. Zəng elədilər ki, uşaqlar düşüb belə avariyə. Buradan maşınla çıxdım yola, o biri oğlum da gəlmişdi əskərlikdən Opuskuya. Elə həmən gündə Opuskuya gəlmişdi. Bununla çıxdıq yola, oturduq maşına, getdim, gördüm ki, dördü də ölüb. 7-8 uşaq idi, dost idilər hamısı. Gəldi, atası dedi, qoyma gedə. Dedim, dəymə də, cavandı, uşaqdı, qoy getsin. Gətirdim, pul verdi, getdi. Onların ölümü 20 dəqiqə çəkdi. Ana ürəyi hər şeyi hiss edərmiş. Rahibin anası gözünün ağı qarası bircə oğlunu uşaq vaxtlarından qoruyurdu. Onun ən çox qorxduğu da elə maşınla olan hadisələr, yol qəzalarıymış. Biraz gec gedirdi qohum Ağrəbənin evinə. Qohum Ağrəbə də deyirdi ki, bir rahibin maması qoymadı gələ. Maması, niyə qoymadın gələ? Deyirdim, nəsə qorxuram yolda. Atam evləri yol qırağındadılar. Dedim, gedər yola zada çıxar. Onlar da deyirdi, az rahib körpə uşaqdır, yola çıxan maşın var. Nəsə elə siftə günündən qorxun maşından idi. Axırı da maşından getdi. Bu avariyanı keçdi, qaz eləri əldə saxladı. Qaynımın gəlini qayıtdı ki, bu dedi, nömrə Vüsalın nömrəsidir. Bu qaz eldə özümü başladım döyməyə. Dedim, vallax rahib oradadır, Vüsaldan ayrı getmir rahib. Özümü aldım elə ki, az rahib olmaz orada. Ayıbdır da. Gördüm, yox. Yoldaşım aşağıdan qalxır ki, zinət, rahib avariya düşüb. Mən nə avariya düşüb, denən rahib ölüb da. Elə yürüb başımı salmışam pəncərədən içəri, görmüşəm rahibdə hissiyyat yoxdur. Gözümüzün ağı qarası bir dənə rahib idi, çırağımızı söndürdü, o da getdi. Ölər ki günümə qədər rahibi bağışlaya bilmərəm o səhiflərin özümlə, ki gərək qoymayaydım gedə. Gülləriz nə yola saldım da getdi. Toya gedir. Dedi, ata toya gündüm, getdim. Ve getdi ve yolda, ben de getdim, söz. Yolda hadis olub. İçin anladım, orada oldu aşağı. Ve kapının maşını açtım, düştüm, yürüdüm, gördüm. Üstü gözümden anladım ki, rahip orada oldu yani. Rahip için, ben için ağırdı danışma. Ben onu öyle getdim, üzerinden çıkarttım ya, gördüm. Rahip sol tarafta oturmuştu, arkada. Hiç ne yok, öyle dikçe oturmuştum. Arkası demirdi. Ben evlendim, deredi. Çıkarttım, gördüm. Gidim şu. Mesela maşından korkak ödü. Maşına ne verir? Tesadüf olan işiydi. İki ömür bu. 10 yıl 17-18'i kesilmiş demekti. Maşını həvəskar döyürdü. Rahibin maşına həvəsi olmasa da, hadisədə ölən, qəza günü maşını idarə edən Vüsalın avtomobillərə həvəsi çox böyük idi. Yaşının az olmasına baxmayaraq, artıq ailəsi onun üçün maşını da almışdı. Lakin bu maşın Vüsalla yanaşı digər gənclərin də həyatına son qoyur. Mənim böyük nəvəm idi. Mən xahiş minnəsi elədi ki, dedəmə bir maşın. 16 yaşı vardı. Dedim, ay bala, biraz tezdi, ama deyirsən, alaqdı. Aldıq 15-ci günü, toy olar birinci gün. Hamımız toy etdik. Haçarı da mən o özüyümdə, servantın içində gizlətdim. Biz gedəndən sonra gəlib o haçarı axtarıb, buranı axtarıb, buranı axtarıb, nəyəsə tapıb. Sadə sarayının qabağında idim, 15 dəqiqə qalıb toya girməyə. Gördüm, bizim cəmaat oradadır. Ha, burada niyə durmuşsunuz be? Dedi, bə toya gələnlərdən avar yolub. Ha, kimdi, biri də demədi. O, getdiyimiz maşını mindim, gəldim düz o yola. Gəldim, gördüm, mənim nəvəm. 3 nəfər də yanında. Evdə idim, balaca oğlum dərsdən gəlmişdi. Çörək vermişdim ona, bir də gördüm, telefon çaldı.
Biz kaynım da toya gidirdi. O mal zengeledi ki biz bir sol. Biz bir sol niye bıraktı? Dedim bu hiç haberim yoktu. Ama giyindi gördüm onu. Bildim. Özüm bütünledim paltar. Düştü, düşen dedim, dedi ki mama düş darbazanı aç. Düştüm darbazanı açtım ellerimle. Hiç vaxta onu dalınca bakmamıştım. Ama durdum onu dalınca baktım. O darbazanı bağlamamış ki içtim o birisinden baktım. Yüreğim ama geldi ki getirim hiç vaxta mamun dalınca su atmamışım. Belki su atım. Dilmeyik güya hava atmışım. Hiç bir iş deyə qədərdi gittiği haber geldi. Telefon. Gittim ora hadisə yerine gitmişti. Gittim gördüm. Anlattılar ki hiçbir şey olmuyor. Sorumaya qaytardılar, evi gettiler. Dediler ki Bakıya xəstəxana yaparlar. Mənə ora aparırlar. 2005 dəqiqə deyildi evə çatdım, gördüm, gettiler. Ha, deyildi dayı və qardaş fərq eləməzdi. Gedib, məsəl üçün bir filan bir yerə, mən də gələrdim həmişə, mənsiz heç bir yerə getməzdi. Mənə aparıb salırdı, Dağıstana yola salırdı, hafta bağzalına. Dedi, qardaş, ha, vaxt gələcəksən. Dedim, bir ay, iki aya qaydarım. 10 gündə öldü getdiyim. Eşitdiyim üçün belə bir şey oldu. Bəlkə də mən getməsəydim olmazdı, bəlkə də. Mən sesara çıxmazdı. Bəli, indi bütün ailə bu olanlarda özlərini günahlandırır. Kaş buraxmazdım, icazə verməzdim. Bəlkə o maşını minməsinə əngəl törətsəydim, gərək o maşını almazdım deyərək özlərini mühakimə edirlər. İndi bu sözlər nə qədər deyilsə də, sonraki peşmançılıq fayda vermir. Bəzən əhəmiyyətsiz saydığımız ən adi hadisələr belə həyatımızı cəhənnəmə döndərə bilər. Elə bu hadisədə olduğu kimi. Bu müddət ərzində bizə həm qapısını, həm də qəlbini açan hamının yaxşı tanıdığı məşhurlar da oldu. Onların da həyatında cinayət olub və bu hadisələrdən onlar çox əziyyət çəkiblər. Amma ümidlərini itirməyiblər. İndi də məsləhət vermək növbəsi onlara çatıb. Bunu kim biləcək? Bunu heç kəs bilmir. Bunu hətta təbabət də onun qarşısında hələ acizdir. Mən də özüm də ağa, mən dəli deyiləm. Mən bir anlığa oldum dəli. Mən də dəli oldum. Onu heç kəs başa düşməz ki, mən nə hala düşdüm. Psixoloji cəhətdən mənlə ana öz cavan evladını gözünün qabağında, qucağında xırıldı-xırıldı apardı, basıb torpaq altına. Artıq 6 ildir, heç nə yoxdur, heç bir şey yoxdur. Və onun başını tumarlaya-tumarlaya apardılar, saldılar o vaxtı türməyə. Və türmə də ona böyük bir məktəb oldu. Tərbiyə məktəbi oldu. Necə? Yəni, orada hər cür insan vardı. Emil hər üzün gördü həyatın. Və ondan sonra nəticəyə gəldi ki, yox, mən öz sənətimlə məşğul olmalıyam. Hər günüm ilə döndü, göz yaşım sənə döndü. Gələrim gedən oldu, bu yarılmədim. Uzun gecə olaydı, yuxuma daydaydım. Varlığım odlanaydı, sönməz güneşdə. 43 metr sürüşdü, gəldi mənim maşımı 180 dərəcə çevirdi.
Orada məni vuran maşında dünyasını dəyişən bir gəncimiz də oldu. Orada onlar 5 nəfər idi. O 5 nəfər də ikisi huşunu apardı. O hamısının əlləri, qolları sınıq-sınıq idi. Bizim maşında da 2 nəfərin qolları, qabırğaları sındı. Bu neyin? Bu yaşayış masivində 60 ilə gedilən yerdə bu 43 metr sürüşdü, gəldi mənim maşımı vurdu. Bu 60 ilə gedilən yerdə, yolun sağından gedilməli yerdə, bu mənim yolun solunda vurub 43 metr sürüş gəl, mənim 180 dərəcə çevir. Buna olmama, əlbəttə ki, bəlkə sürmək, heç kim sürətli sürməyin xoşa gəlməzdi. Adam öz aramızda, adam deyirsən, gülürsən, deyirsən ki, hər şey gözlə qaşın arasındadır, adam gülür. Amma olanda, hadisə başa gələndə, başa gələndə, onu da bilirsin ki, gözlə qaşın arasındadır. Hər birisi həyatda da, evdə də, hara gedində, addımla atanda fikirləşib eləməlidir. Keçdiyim bir devir var, hadisələr var, gördüyüm, eşitdiyim, bildiyim. Çox diqqətli olmaq lazımdır. Bu cinayət məqamının son buraxılışı idi. Köhnə ildəki son buraxılışı. Kaş elə bütün cinayətləri də köhnə ildə buraxıb yeni ilə keçsəydik. 2014-cü ildə cinayətdən uzaq olmaq arzusu ilə sizə sağollaşıram. Salamat qalın.